təşəkkürümü bildirirəm, onları deyirəm, nəzərimdə tuturam. Sonra saatsa sahacı var. Siz şov biznesinin dostudur. Tanımamış olmasınız. O saatı əqrəbi əksinə belə bir kəşf eləmiş deyə belə bir saat. Həmən kişi. O, bizim sadəcə münasibətimiz var idi. Bir neçə dəfə verilişlərdə olmuşduq. Arada əlaqə saxlayardıq. Mən həbs olunandan sonra o mənim oğluma çox, mən çıxdığım günə qədər çox yaxın həm mənəvi, həm maddi dəstək olub. Sonra şair var, Səxavət Kəlbəcərli, onun da adını buradan çəkə bilərəm, o da sağ olsun, dəstək olubdur Əlhəmə. O, Əlhəm baxmayaraq ki, şairdir, amma bu şair mənim şair dostumdur. Yəni, Əlhəm ondan tanışdığı yox idi, mən həbs olunandan sonra Əlhəmə axtarıb tapıb ona